Salam əziz və hörmətli dostlar. Umarım ki, yaxçısınız. Mən yaxçı deyiləm. Niyə ki, Təbrizdən taza bir xəbər aldıq və mütəəssifanə Təbrizin xəyanətlərinin üstünə bir xəyanət də gəldi. Mən bir qıssa mətləb yazdım, çox qıssa. Şəklində də onu paylaşdım dostlarına. Mənim əqidəmi bilirsiniz. Mən mötəqidəm, Təbriz xainlər şəhəridir. Təbriz tarix boyu Türk millətinin dilinə, tarixinə, ədəbiyyatına, musiqisinə, hünərinə, sənətinə, teknolojisinə, rifahına, əmniyyətinə xəyanət edir. Mən dünyada çox az adam məncən Təbrizə təəssübü var. Mənim Təbrizə çox təəssübüm var. Amma Təbriz xəyanətlər şəhəridir. Xainlər şəhəridir. Yenə də bir misal gəldi. Bu günləri böyük dostumuz Rəhim Bəqqali Əsqəri ki, adını dəyişdi Türk adına və adını qoydu Rəhim Ağbayraq bir şəkil yaydı, bir əks yaydı və dedi ki, Azərbaycan Karton Muzəsin Təbriz Bələdiyyəsi şəhərdarisi Şura şəhəri oğurlayıb. Siliblər, süpürüblər, aparıblar. Rəhim Ağbayrağı mən illərdir tanırım. Olar ki, indi 1367-68-dən tanıram, yaxın tanıram. Çünki mənim 3 evladım tanıdığımız gündən 2 gün sonradan onun yanında müftəsinə karton çəkmək, örgəşmağa getdilər. Və demək olar, əgər bu günləri mənim qızlarımda və oğlumda bir incə sənət marağı var, nəqqaşi başarırlar, mücəssəməsazlıq başarırlar, ya o birisi hünərlərdə əllər var, Rəhim Ağbayraqın səmərəsidir. Amma bu Rəhim Ağbayraq özü kartonistdir əslində. Bu onun bir, özü ustaddır. Vaqəən bu kişi ağıllı, cəsur, Azərbaycancı, millətçi, həm də savaşlara girmədən. Bu çox önəmlidir ki, bilirsiniz, dərin adamlar savaş yaratmazlar. Dərin adamlar söyüş deməzlər. Dərin adamlar boş danışmazlar. Dərin adamlar dərin fikirləri ürətərlər. Dərin tarixi göstərərlər. Rəhim Ağbayraqın bir işi Güney Azərbaycan və türklərin dərin tarixini göstərməkdir. Sumerdən başlayır, bizim dilimizin oradakı köklərini göstərir. Bu adam calibdir. Sumer dilini oxuya bilir. İndi bu adam ömrün qoyub, pulun qoyub, işinin zəhmətlərini qoyub, onlar beynəlmiləl karton müsabiqəsi qoyubdu, yarışı qoyubdu. Bu kartonları toplayıbdı, 10.000 karton toplayıbdı, Azərbaycan Muzəsi düzəldibdi. Bələdiyyə də deyib ki, mən tamam bunun saxtımanı da məndən. Amma bu günləri bir acı yazı yazıb Ağbayraq. Yazıb ki, o demir bunları, mən deyirəm. Təbriz şəhər şurası xainləri, Təbriz bələdiyyədə işləyən tamam xainlər, Təbriz ustandarlığında olan xainlər, Təbriz fərmandarisində olan xainlər, Təbriz idarələrində olan xainlər, Təbriz paslarlarında olan xainlər, Təbrizdəki Fars nökərləri tamam muzələri Azərbaycanda bağlamağa gediblər.
Tehran, İsfahan, Şiraz muzələri çəkir, aparır ora. Təbriz muzələri bağlıdır. Bu günləri bayramdır. Dünyanın, İranın heç olmasa bir çox yerlərindən gələcəklər Azərbaycana görüşə. Təbrizdə muzələr bağlanıbdır. Yəni, əgər bu günləri Şura şəhər deyə ki, biz istiruq bu xiyanətdən qutaraq, alnımızı açaq, bu muzəni qoyalar, yenə 2 ay çəkər ki, onları düzələr. Hara gediblər başlarına, nə oyun gəlibdir? İndi, Rəhim Bəqqali Əsqəri dedikləri bunlardır. Təbrizdə, mən bunu yenə deyirəm, xain sözü məndəndir, Rəhimdən deyil. Rəhim Ağbayraq deyir ki, Təbrizdə əqqaslıq muzəsi bağlanıb. İş muzəsi bağlanıb. Vallahi, əgər bilməsəm, mənim yadımda olan bir tane da Oğuzan muzəsi var idi. Bilmirəm, iş muzəsinin içindədir, ya ayrı bir muzədir. Bu da var idi. O da bağlanıb zahirən. Karton muzəsi ki, Azərbaycan karton muzəsi idi və Asiyada özünə görə bir böyük yer idi. Birinci olmasa da birincilərdəndir. Orta Doğu ya Xavərmiyanədə təhcə bir muzədir. Və yadıma gəlir bir dənə muzə var idi. Bir Azərbaycanlı yemaqları, içmaqları falanları düzəltmişdi, mücəssəmə kimi düzəltmişdi. Burada da onlar min şey var idi. İncəsənət, hünər, bu muzədə bağlandı getdi. Fikrim İsfahana ya Şiraza apardılar onu. Ağa, Təbrizlər bunu niyə üstünə bizə etiraz eləmir? Niyə? Dostlar, baxın. O adamlar ki, getdilər 20.000 tümənə, 50.000 tümənə, bir dana nahara, bir dana şama rəy verdilər, şura seçdilər və şura şəhərdar seçdi ki, bu xəşlərin çıxasınlar. Buradan xiyanətdən sonra bir şey çıxmaz. Təbriz və Təbriz əhalisinin bir çoxu xaindir. Bilə-bilə xaindilər. Baxın, Təbriz günü-gündən dalıya qalır. Geçən yüzüldə, geçən məşrutə zamanı, 118 il bundan qabaq, Azərbaycanda Təbrizdə 11-12 dana səfirlik və konsulgərlik var idi. Bu gün yoxdur. Təbrizin ən böyük, İran Qacar məmaliki məhrusəsinin ən böyük şəhəri Təbriz idi. Bu günləri yox. Bugün Təbriz hər şeydən silinibdir. Türklər ordudan siliniblər. Fəqət sərbaz olublar. Da indi ərteşin fərmadihlərində Nir-u Həvai, Nir-Dərai, Nir-Zəmini, bunların başlarında bir dana türk yoxdur. Sipah paslarında türk yoxdur, başlarda. İttilaatda bir dana türk yoxdur. Dövlətdə bir dana türk yoxdur. Niyə? Çünki Təbriz xiyanət edir. Azəri sözün Təbrizlilər sığatdılar. Mənim həm məhəlləlim Kəsrəvi, mən də Bahar uşağıyam, o da Bahar uşağıdır. Təəssüflə Azəri sözün bu çıxartdı. Təbrizlilərdə bir özün vurmaq, farsça xodzəni deyirlər. Özünü öldürmək bir ruhiyyəsi var. Həm də tarixi özünü öldürmək. Kaş ki, o adam ki, istəyir Azərbaycana xiyanət eləyə, bu qədər namusu, qeyrəti ola ki, dura bıçağı götürə, özün vura öldürə. Dura siçan davası yə, siçan əvəzini ölə. Amma Təbrizlilər nayrahan dolanda dururlar Azərbaycan əleyhinə. Azərbaycanın dili, tarixi, hünəri, incəsənəti, muzəsi, siyasəti, iqtisadı, gücü əleyhinə danışırlar. Vəzir oradan durub hoppula gəlib Təbrizə. Təbrizdə deyir ki, Azərbaycan da Tehrandan budca almasın, bura baxmasın, getsin öz başına çarə qılsın. İnanın ki, bunu hətmən bir Təbrizli olaraq deyibdir. Hətmən bunu bir Təbrizli deyibdir. Ki, gəlin dövlət müstəqil olmaq üçün budca şey edilmək. Təbrizdən siz deyin, Təbrizi özünü saxlasın, həm də maliyyatın, Tehranın maliyyatını versin. Şirazın, İsfahanın maliyyatını versin. Yəzdin, Kirmanın, Simnanın maliyyatını versin. Onların yaşamağı Təbriz, Azərbaycan yaşasın. Mütəəssifanə Təbrizin nümayəndələri, ustandarlıqda işləyənlər
fərmandarlıqda idarələrin hamısında işləyənlər, bələdiyyədə, şəhərdarlıqda, şurayı şəhərdə işləyənlər, qazetəçilər, yazarlar, xaindilər. Xaindilər. Həm də fəqət Təbriz şəhərinə baxın, bu Karton Muzəsi, ya Oğuzan Muzəsi, ya Məşağil Muzəsi, ya Əkkaslıq Muzəsi, ya o birisi muzələr, bunlar Təbrizin deyil, bunlar Azərbaycan millətinin, Türk millətindir. Hətta Azərbaycanı deyil, bunlar Türkündür. Onlar ki 50.000 tümənə, 100.000 tümənə getdilər, rəy verdilər. Bu xiyanət sizin əlizdəndir. Buna görə deyirəm Təbriz və Təbrizlərin yüzdə heç olmasa 50'si xaindir. Mən işimdə oturum işləyim deyə Azərbaycana xiyanət edirlər. Buna görə ki işləyim də mənim işim əlimdə ayda bir pul gəlsin əlimə. Get özü öldür. Xiyanət eləmə. Get özü öldür. Xiyanət eləmə. Azərbaycana xiyanət eləmə. Türklərə xiyanət eləmə. Təbriz xiyanət şəhəridir. Təbrizlər xaindilər. %50'si heç olmasa. Mənə çox acı xəbərdir. Bilmirəm sizlərə nə qədər təsir qoyur. O qədər acı xəbərdir ki, bu qədər acı dedim. Yəni, bizim qədim qoca arvadlar, besavad arvadlar çox əsəbani olanda söyüş-zat verərdilər, ürəkləri soyumazdı. Tüpürərdilər adamın üzünə. Şərəfsiz deyə tüpürərdilər. Sən şərəfsizsən, tüy sənin üzünə. Azərbaycan Şurası, ustandarlığı, fərmandarlığı, idarələri, idarələrdə işləyən aşağıdan yuxarı, çayçıdan ta yat başda oturana qədər hamısı şərəfsizdir. Şərəfsizdir. Azərbaycanlı olsa da şərəfsizdir, Azərbaycanlı olmasa da şərəfsizdir. Yalandan desə millətçiyəm, şərəfsizdir, doğrudan ziddi millət də olsa şərəfsizdir. Çox şərəfsizlər dövrəsində yaşayır. Və şərəfsizlər bizi idarə eləməyə çalışırlar. Şərəflilər də qorxudan şərəfsizliğin altına giriblər. Şərəfsizlərin bayrağı altında yaşayan şərəflilərə nə qədər şərəfli demək olar, bunu sorğulamaq lazımdır. Şərəfsizlər bizim şəhərlərimizi idarə edirlər, iqtisadımızı idarə edirlər, kültürümüzü, fərhəngimizi idarə edirlər, bizim gələcəyimizi yaradırlar. Gələcəyimizə diqqət buyurun, nə cür yaradırlar? 11 dana, 12 dana səfirciq olubdur, 1 dana, 2 dana konsulgəri. Bu cürsü yaradırlar. İqtisad, ən böyük şəhər, İranın ən böyük şəhəri olubdur, İranın ən geri qalmış şəhəri. O birisi şəhərlərdən hələ danışmırıq. Çünki kiçik şəhərlərimizdən danışmırıq ki, nə qədər tanıyıq. Dilimiz birinci dil yerindən gəlib olubdur qeyri-qanuni dil. İqtisadımız birinci yerdən gəlib olubdur ən sonda 5-cidir, 6-cidir, neçimcidir. Əgər bir dana vərzişkar, idmançı, olimpikdə birinci olur, ikinci il olur ikinci, üçüncü il olur üçüncü, bu ona bu dəlil deyil ki, bu adam yaxçı, bu dalıya gedir. Dalıya gedir. Əgər Azərbaycan 100 ildə birinci yerdən gəlib olubdu, filan yerə yetişibdir, çox dalıya qalıbdır, həm də ki, dünya gedir qabağa.
O zaman ki Təbriz birinci şəhər idi, Tehran adlanan torpaq, İsfahan adlanan torpaq, Şiraz, Simnan, Yezd, bunlar kənd idilər, kənd. Qacarın sonunda Tehran adlanan yerin 50 min nəfər adamı yox idi. Yezdin 50 min nəfər adamı yox idi. Kirmanın, Simnanın adamı yox idi. Kənd idilər, kənd. Və o vaxt biz söyünürük, şəhər surası seçmişik. Rəy verənlər xaindilər. Bilərlər, bilməyərlər. Biz bunu demişik. Demişik. Necə ki, bir nəfər bilmir ki, xain kimdir? Ola bilərmi? Adam işsiz qalıb bilmir xain kimdir. Adam pulsuz qalıb bilmir xain kimdir. Adam bu şəhərdə insanlar özlərini öldürürlər aclıqdan, xain bilmir kimdir. Bu şəhərdə dili qeyri-qanunidir, bilmir xain kimdir. Bundan da böyük xain olar ki, özüm vurub ki, mən bilmirəm kimdir. Mən tanıdığım adam var, mühəndisdir, özündə dünyanın, amma görürəm ki, adam xaindir. İstəmir görə. Niyə? Nə bilim, bir dənə əlaqəsi var da, həttmən la. Hər halda bu adı sözlərdən çıxaq eşiyə kitabımızı oxuyaq. Çünki o zamanacan ki, biz kitab oxumamışıq, dalı qalacaq. Çünki həyəcanla gələn şey həyəcanla gedir. 2 dana yaşasın Azərbaycan deyərək gedib otururuq evimizə. Qazımız qutardı. Amma düşüncələr kitablarda olar bu şərtlə ki, düşüncə ilə oxuyaq, nəqd ilə oxuyaq. Mən bu Hünər-i Cəng kitabının farscaya tərcümə olmuş kitabın çox da əl aparıblar içinə. Şosteşuye məğzi üçün ya beynimizi yıxamaq üçün də hətta yazılıbdır. Əlbəttə, çoxu da bu farslar üçün yazılıb. Amma bilirsiniz, farslar fəqət İranda kitablar oxumurlar ki, fars kitablar. Hamı oxuyur. Biz bu kitabın 7-ci fəslinə yetişdik. 89-cu səhifədə manovrudan başlayır. Mən çalışacağım ki, görün bu neçə səhifədir. Bunu eləyə bilsəm 2 cələsədə, əlbəttə elə çoxdur, 2 cələsədən çox olacaq. Bəli, çoxdur, uzundur. 103, 14 səhifədir. Görün bunu eləyə bilsəm 2 günə ya 3 günə bu fəsli oxuyun. Bizim üçün mühümdür ki, manovra danışır. Manovr əslində türkcə məşq deməkdir. Məşq. Biz qədim elə ərteşdə məşq deyərdilər. Məşq nizam. Yəni təmrin. Manovr yəni təmrin ərəbcə, türkcə, farscası yoxdur fikirlərim. Türkcəsi məşqdir. Məşq eləmək. Məşq hətta mədrəsədə ki, bizə deyilir ki, məşq yazın, yəni ki, təmrin eləyin, yazı öyrəşin. İndi 89-cu səhifədə belə deyir. 1. معمولا هنگامی که فرمانده می‌خواهد نیروی نظامی را به کار گیرد نخست دستورات لازم را از حاکم دریافت می‌کند. Bir fermanda ki istəyir öz gücün işə tutsun. Güc dediyimiz tamam imkanatdır. Adam və silahlar. Hər nə mənə, maşın, ədəbat, hər nə mənə şey var bunlar. Bir məmulən o məmləkətin başçısından, siyasisindən, hakimdən əmr alar. Neyini yax? O da deyər bu işi görün. Ya o deyər bu işi görün, bu ondan sonra başlar iş görür. Leşkeriyan را جمع می‌کند. Ordunu cəm elər və mərdum را bəsir. Ordu sözü dostlar, bizim üçün türkcədir nəzərə gələn, bəlkə də ayrı bir Moğolcadır, bilmirəm. Amma hər halda bu farsca deyil, ərəbcə də deyil. Bu türkcəyə bənzir. Amma yenə də bunu Rəhim Ağbayraq kimi bir dostlar bunlar bilərlər. Və dilçilərimiz. Mən dilçi deyiləm. Sadəcə zehnimə gəlir deyirəm. Deyir ki, ordu, amma ordu dediğin şey bir dana da dil adıdır. Pakistanda işlənir. Bu günləri Pakistan dil, ərəbi əlifba ilə yazılır. Onların da dili. Və
Deyirlər ki, Nadir Şah dövründə Türk ordusu ora gedəndən sonra bu dil yaranıbdır. Neçə dil qatışığından bir şey düzəldiblər. İstəyirəm bunu deyəm ki, önəmli deyil ki, bir dil xalisdir, yoxsa çox qatışığı var. İngilis dilində %50-sindən çoxu ayrı dillərdəndir. Amma eləyə bilib onu mənimsiyə. Türk dilində də bu çıxar vardı. Ərəbcə sözləri, İngiliscə sözləri, Fransa, hər dildə olan sözləri, aldıqları sözləri türkcəlləşdiribdir. Türkcəlləşdiribdir. Yəni, o kəlmənin əsli deyişimi ayrı bir dildə olmağına baxmayaraq, türkçü dilinə yaraşıq bir vəziyyətdə onu işlədir, türkcəlləşdiribdir. Bu da bir dilin gücünə baxar, gücünə baxar. Məsələn, fars dili, məsələn, communication sözün S gətirəndə axirinə, Z gətirəndə axirinə deyir ki, mənzurumuz həmlü nəql vəsailidir. Z elə həman yazır communication Z deyəndə deyir ki, mənzurumuz həmlü nəql vəsailidir. Ya nə bilim, telefon, telgraf bu cür bir şeylərdir. Və o zaman ki, şeydən danışırıq, communication sadəcə deyirik. Bunda da mənzurumuz adamlarla danışmaqdır, insanın mühafimə sistemidir. Amma bizim türkçədə bunlar türkləşirlər, yəni türkləşir, hər halda. Və az ərtəş یک کل همگون və həmahəng می‌شود. Bir dənə dağmadağın adamlardan ki, mən bir adamam, o bir adam da, hərəmizin bir əxlaqı var. Diqqət buyurun, bir dənə xanımla bir dənə ağa evlənir, bura ər-arvad deyirik. Ər-arvadın hər şeyləri fərqlidir. Həm canları fərqlidir, həm ruhları fərqlidir, həm ailələri fərqlidir, tarixləri, təbiətləri, hər şeyləri fərqlidir. Amma bunlar gəlirlər bir pərdənin altında yaşırlar 2 nəfər, sonra da bir-birlərinə boşanırlar. Ərtəş və ordu belə deyil. Orduda hərə bir yerdən gəlibdir, hərə bir saz çala bilər özünə. Amma orduda bir inzibat var, bunların hamısını bir əl kimi və bir adam kimi elir və bir adam kimi idarə edir. Diqqət bunu istir deyə. Və bir yerdə də bunları saxlar. Li Şuan adlı bir Çin stratejisti deyib ki, fərmande hökm ra az hakim میگیرد dedik bunu və mütabiq təsmimat ki, به منظور پیروزی در شوراهای معبد اتخاذ می شود با احترام و رعایت کامل به اجرای مجازات‌های مقرره آسمانی می‌پردازد. Diqqət buyurun, qədim dedim, indi də elə bəzi məmləkətlərdə dinçilərin gücü çoxdur. O cümlədən İranda dinçilərin, mollaların gücü çoxdur indi. Əlbəttə mən dünən bunu bir məqalə yazmışam, bugün yayacağam. Orada da demişəm. İran tarixi deyəndə, keçən yəni 100 ildə, Kodetadan bu yüzden, Rıza xanın kodetunda, ondan qabaq Türk dövlətlərində və Ərəb dövlətində molla dediğin adamın ixtiyarı yoxdur, gücü yoxdur. Səfəvi dövründə ən çox gücləri budur ki, eləyə bilirlər Səfəvi padişahların xurafat, dua əsasında yekəldələr. Ən gücü budur. Siyasətə dixalət eləyə bilməzdilər. Və siyasəti təyini təşrif eləyə bilməzdilər. Siyasətmədarlar gedib mollalardan əmri itaət almazdı. Amma Rıza Şah dediğin adamdan bu üzə ki, panfarsizm hakim olur. İranın 2 dana qolu gəlir yetişir bir-birinə. Bir dana panfarsizmi vardı İranda daimən, bir dana da din var. Bunlar bir-birindən ayrıdılar geçən 1000 ildə heç olmaz, 1400 ildə heç olmaz. Yəni İslamdan bu üzə. Bunlar Rıza Şahda ikisi birləşibdir. Molla ilə hakimiyyət gəliblər siyasətə. Yəni panfarsizm və molla. Bunlar ikisi gəliblər çiyin-bəçiyin və mollalar şahdan üstündülər. Bunu bizə deməyiblər. Mollalar şah zamanları, yəni Rıza Şah, Rıza Şah və Məhəmməd Rıza dövründə, Pəhləvilər dövründə şahdan üstündülər. Niyə? Çünki şah tacı özü qoya bilmir başına. Molladan haqqı məşruiyyət alır. Məşruiyyətin varlığın deyir ki, molla gəlir tacı qoyur bunun başına. Molla buna məşruiyyət verir.
bu mollanın kölgəsində şah olur. Molluya boşludur. Bunun üçün görürsünüz ki, o məqtədən, baxın, Qacar dövründə deyirlər ki, mollanın ən çox gücü bu olur ki, Tənbəkidə bazarlıların əli olub da, bazarlılar bunlara maliyyət verirlər, gəliblər Tənbəki məsələsində dixalət edir. Ondan sonra mollanın dixaləti siyasət deyil o da. O da bir dana iqtisadi bir məsələdə bazarın tərəfindən mollalar dixalət edirlər, bazarla bahəm, birlikdə. Ən çox gücü budur. Amma Pəhləvi dönəmində, Pəhləvilər dönəmində mollalar şahın başına tac qoyurlar. Vilayət fəqih mütləqə kitab yazırlar və hökuməti əllərinə keçmək istəyirlər. 57 inqilabından sonra molla və panfarsizm, şiə, fars şiəsi və mollalıq və panfarsizm ikisi birləşir, bir adam olur. Molla həm panfars olur, hakimiyyət olaraq, həm də şiə dinçisi, ki, yenə panfars olur, gəlir bir-birinə olur, bir nəfər. O gündən bu üzrə də mollalar və baxın, bu üçün 57 inqilabından bəzi adamlar çox əcib-bərib bir şeylər yazırlar. Biz bunları ölçəşməli yox. Baxın, bu inqilab və inqilabın sonundakı edam elanlar və bugünkü vəziyyətin durumunun hamısı şah dövründəki təlimi, tərbiyyət, brainwashing sisteminin səmərəsidir. Deməyək ki, şah dövründəki adamlar inqilab-ı İslami elədilər. Yox, deyək ki, şah dövründəki adamlar bilməyərək bir inqilaba girdilər və ondan sonra tamam nəsilləri edam elədilər. Və məmləkəti günü-gündən mürtəcəanə dalı apardılar. Mürtəcəanə, yəni dalı gedərək, dalı-dalı getmək. Hər cəhətdən dünyaya qarşı gəldilər. Səfirləri tutdular, hüquqi bəşəri rəsmiyyətə tanımadılar, qanun, dünya keşvərləri, məmləkətləri elədilər və necə ki, tarixdə panfarsılar deyirdilər ki, biz hər yerə ki, fars ora ayağını qoyubdur, ya orada bir adam farsı danışıbdır, ora fars mülküdür və biz oranı almalıyıq. İran şəhriyə, fərhəngi, coğrafiyayı, siyasi, hər nə mənə deyirsiniz deyin. Mollalar dəqiqən həman işi gördülər, getdilər, hər yerə əlləri çatdı, orada ya inqilab elətdirək, ya cəng salaq, ya terror yaraq, ya qorxudaq və müsabiqə təslihatı ki, Orta Doğuda yaranıbdır və bu bölgənin insanlarının sağlığına, səlamətliyinə, rifahına, əmniyyətinə xidmət eləmir. Sadəcə qərbi məmləkətlərinin, hətta belə deyim, Məsihi məmləkətlərin sərvətlənməsinə, rifahına, əmniyyətinə köməklik edir. Onu Cumhur İslami və mollalar ki, dedim, molla panfarsizm, yəni mənim nəzərimdə, mənim tərifimdə, panfarsizm yəni, farsca desən, ittihadi, ərəbcə oldu. Şiə-i farszədə və siyasət-i farszədə. Farslanmış şiə dini ilə farslanmış siyasətin sonucu panfarsizmidir. Panfarsizmin iki qolu var. Biri şiə dini, biri də fars dili. Bunlar hər zaman, hər halda, indi də təsmimi bu cür yerlərdə tutular. Şurayı Nicəhban, Məclis Şurayı İslami adı var üstündə. Baxın, Məclis Şurayı İslami. Bura məclis deyil, qeyri-İslamilərin məclisi deyil. Bura İslami, yəni din mərkəzi olmalıdır. Nə bilim, Şurayı Əmniyyət-i Milli Cumhuri İslami İran. Hamısında bu İslamisi var. İndi deyir ki, tamam təsminlər məbədlərdə tutulur. Bəllidir ki, buradan qədim bir, heç olmasa bir yarı demokrasi var idi. Gedirdilər orada, məbəddə otururdular. Adamlar ki, o dinə inanırdılar, gəlirdilər. Ya mübədlər, hər kəs ki, o dinin məsulları idilər, dini danışanları idilər. Onlar gəlirdilər orada, təsmin tuturlar dövlət adamlarından. Sonra da bunlar təbliğat edəcəklər, gedin orada şəhid olun. Dincilər onları millətə deyəcək, gedin şəhid olun. Bunlar da gedəcəklər savaşa. Deyir ki, bunlar mücazatları təyin edərdilər ki, biri savaşa getməsə, onun mücazatı nədir? Biri dövlətin əmri ilə, məsələn, malın, sərvətin verməsə, evladın verməsə savaşa, onun mücazatı nədir? Bunları da onlar orada əsir tutardılar. Heç əmri döşvartər əz fənd manor nist. Manor dedik məşq türkcə. Deyir, heç bir iş manor kimi çətin deyil. Döşvar çətin. Müşkil inəz ki,
یک راه پرپیچ خم بایستی مستقیمترین جاده را فراهم آورد و bədii iqbali را به امتیاز و وضع مساعد بدل کند. Bir müşkül buradadır ki, bir uzun, draz, uzun və çox əyri-buyru, döngəli, çox döngəli, əyri-buyru yolu ən qısa yol kimi getmək. Qısa və düz yol kimi getmək gərək bunu şey eləyə və bədii iqbali, iqbal sözü kimi fikirəm ki, ərəbcədir. Bunun türkçəsi şans işlədirlər. Deyir ki, bunun pis şansları məziyyətə, üstünlüğə çevirmək və müsait bir vəzə, münasib bir duruma çevirmək. Deyir ki, bunu təmrin edirlər. Bəs manor nə oldu? Uzun və əyri-buyru, döngəli yolları qısa və müstəqim yola çevirmək. Müstəqim yəni düz. Düz yola çevirmək və xətalardan fayda qazanmağa çevirməkdir. Diqqət buyurdunuz, bu manor məşq yanı bu. Xətalar olacaq və xətalardan, məsələn biz imlada qələt yazırdıq, onu məşq eləmək düzün ölçəşidir. İstir bunu desin. از راه‌های انحرافی پیشروی کنید. İnhirafi yəni nə deyirlər? Bir düz yol var, bir də kəsə yol var. Amma gözdən iraq yollar var. Dalda bucaq yol var. Əyri yol var. Deyir ki, o kəsə yollardan qabağa gedin. Yəni düz yoldan getməyin ki, düşmən bilsin, gəlirsiniz. Məsələn, buradan gedirik Kəlibərə, Təbrizdən gedirik Kəlibərə. Düz yol o yoldur ki, dövlət çəkibdir və oraya ilə maşınlar gedirlər. Əyri yol o nədir? Qədim kətlərin arası ilə gedən yol. Düz yolla getsəz, bilərlər ki, gəlirsiniz. Amma əyri yolla getsəz, bilməzlər. Məsələn, biz bunu Babək qalasına gedəndə ki, Babəkin bəsit sipah gəlir, orada manor edirdilər, yolları bağlırdılar. Biz də məsələn, Əhərdən düşürdük, piyada gedirdik. Peyğandan düşürdük, piyada gedirdik. Nə bilim, gedirdik, o birisi yerdən piyada gəlirdik, çıxırdıq dağa. Onlardan çox bizim orada gücümüz olurdu. Buna deyir. Ba əndəxtəni to'me cöləyə düşmən ura sərgərm کنید. Düşmənin qabağına bir tövmə atırsınız, bir dürmək atırsınız, bir yemək atırsınız. Onu orada məşğul edirsiniz. Məsələn, 5 nəfər adam göndərirsiniz, bunu orada onlarla savaşır. Onlar orada məşğul olurlar ki, düşmən buradadır, amma siz daldan gedirsiniz. به یاری این طرز عمل با آنکه پس از وی حرکت کرده اید ممکن است پیش از وی به میدان کارزار برسید. Deyir, bu cür bir işlərlə bundan belə ki, ondan gec yola düşmüsünüz, o yerə ki, yetişəcəksiniz, amma ondan tez yetişərsiniz. Çünki onun başını qatırsınız, qoymursunuz o gedə. کسی که قادر به این کار است استراتژی مستقیم و استراتژی غیر مستقیم را در می‌یابد و فهم می‌نماید. O adam ki belə bir işi bilər ki, mən düşmənin başını nə cür qatım, nə cür yollarla ondan tez yetişim hədəfə, o adam həm müstəqim stratejini, həm qeyri-müstəqim stratejini bilir. İndi müstəqim dedik ərəbcə sözdür, türkçəsi düz. Düz strateji və yan strateji. Qeyri-müstəqim onlar yan. Yan strateji. Yəni bir dənə əsli stratejimiz vardı, amma onun qabağında bir müşkül çıxar. Bizim də yan stratejimiz vardı ki, ona gedə bilərik. İndi bunu normal şeylərdə deyirlər ki, B plan. Plan da elə orduda strateji deyirlər, iqtisadi işlərdə plan deyirlər, nəxşə. Yenə də olur yol. Hətta biz türkçə indi elə deyirlər yol xəritəsi. Yəni strateji anlamındadır. TASAO adlı mütəxəssis ki, qabaqda adını eşitmişdik, stratejist deyib ki, vanumud konid ki, dur həstid. Belə görsədin ki, düşmən desin və uzaqsız. Bedin gune mi təvanid pəs az düşmən ya در رکاب بگذارید و پیش از وی به مقصد برسید. Deyir, belə eləsəz ki, elə görsədə siz düşmən əcələ eləməyə, mən tez yetişim. Elə görsədə siz düşmən deyə bunlar uzaqdadılar. İstirahət eləyə, yavaş gedə, hər nə olur olsun. Amma siz belə eləmağına eləyə bilərsiniz. Düşməndən tez oraya yetişəsiniz. Pa der rekab, burada cür yazır ki, düşmən, ayağınızı qoyarsa, rekab bilirsiniz, yəni
atı minmaq idi da, beləsi, buna deyirlər rikab. İndi yəni hər nə imkanınız ki vardı, ondan getməyə deyir. Deyir ki, eləyə biləsiniz, oraya yetişəsiniz. Zira میدانی که فواصل را چگونه باید ارزیابی کرد və mühasibə کرد. Deyir, bilirsiniz ki, nə cür aralıqları, aralıq, məsafə, türkcə, məsafə, uzunluq, yol. Yolu nə cür ölçəsiniz, bunu bilirsiniz. Ki, mən gündə nə qədər yol gedə bilirəm. Məsələn, indi deyək ki, biz qərar oldu, əsli yolla getməyək, o yan yollarından gedək, cığırlarından gedək. Burada bizim yolumuz hey çox uzun olacaqdır. Bu uzunluq mümkündür, bir gün bizim yolumuzu izafə edir. Biz nədir eləməliyik ki, düşmən bir gün, 2 gün yavaş gedə ki, biz ondan qabaq ya ondan bir yetişək ora. کسی که میخواهد به نقطه معین برسد مسیر طولانی و پرپیچ‌وخم را تعقیب میکند. O adam ki istəyir bir dana müəyyən yola getsin, yerə getsin, biz filan yerə yetişməliyik. İndi diqqət buyurun, bu fəqət yol deyil ha, bu fəqət dil məsələsi. Məsələn, biz istəyirik dilimiz rəsmi olsun, bunu nə cür eləməliyik? İstəyirik dilimizi örcəşək, bunu nə cür eləməliyik? Bunu biz onun yolun ən uzun... Mən yenə də baxırdım, təəssüfən yenə yadımda olmadı, bunu tapam sizin üçün gətirəm. Dostlarımız məsələn 2-ci dərəcədə, 3-cü dərəcədə oturublar yumuşaq səsləri, qalin səsləri, bunları ötürək. Demirəm ha, bunlar da, amma bunlar mütəxəssislərə lazımdır. Mən birinci ibtidai uşağına bunları öyrətməzlər. İbtidai uşaq, baxın bizim hamımız %99'umuz ki, türk dilini öyrəşmək istəyirik. İbtidai uşağı qədər savadımız var. Bizə qalın, nazik desəz itirərik. Bizə ustadlar, gələcəksən deyəcəksən, əlif budur, a budur, ə budur, e budur, o budur, yu budur, b budur, t budur, s budur, bunları deyəcəksən. Yoxsa yorarsan bizi və biz örgəşmərik, qaçarıq. O dərsi ki, danışqahda deyiləcək, onu danışqahda deyərlər. Və 12 il oxuyarlar, 14 il oxuyarlar gedərlər də, 10 il, 5 il oxuyarlar gedərlər danışqaha. O danışqahın dərsini gətirib əvvəl ibtidai uşağına, 1-ci sınıfda oturan uşağa öyrətməzlər. Bu iştibahdır, dostlar ki, dil öyrədirsiniz. Deyir, o adam ki, istəyir bir müəyyən, müşəxəs, bəlli, müəyyən və müşəxəs həmişə ikisi ərəbdir, onun türkçəsi bəlli. Bəlli bir yerə yetişsin. O nə eləməlidir? Uzaq, uzun, uzaq. Tulani uzaq. Ya uzun. Uzun və porpitxan. Çox döngəli, dönümlü yolları getməlidir. Və an rabiyə kirahı kutah mübəddəl misazət. Amma bu uzun yolu qıssa yola çevirir. Və bədbiyari ra bir imtiyaz. Və əgər qabağına bir şeylər çıxır ki, onları ehtiyacı, onları bir fürsətə çevirir. Biz əcəba bu İran məsələn gəldim dedi ki, maliyyat verməyər, yəni şey almayacaq. Nədir? Azərbaycan büdcə almasın. Əcəba bunu bir fürsətə çevirə bilirik ki, Tehrana, Farsistana maliyyat verməyək. Əcəba bunu eləyə bilirik ki, deyək Azərbaycandan qoymayaq bizim mədənlərimiz, mənabeimiz, kanlarımız qarət olub geçsin Farsistana. و برای تحریک دشمن به دفع الوقت و بی‌مبادراتی وی را به اشتباه می‌اندازد و می‌فریبد. Və buna görə ki, düşmən gecə qalsın, zəifləsin, ona kələklər çəkirik. Dəf'ül vaxt, yəni vaxtı uzaldırıq, arada vaxtı hədərə veririk düşmən üçün. Yəni düşmənin başını bir cür qatırıq ki, vaxtı olmasın. Məsələn, indi Bayraktarla Ukraynada caddədə ki, Ruslar gəlirlər, tankı vururlar. Bu tank partdır, əvvələn onların ruhiyyəsi xərab olur. Yol xərab olur özü. Ondan sonra da bunu gərək bir tankı gərək çəkələr, yoldan qırağa gəlirlər. Bu vaxt qazandırır. İndi fikirləyin ki, məsələn, bir dana yolu 10 dana belə bu işi görəsiniz. Hərəsinə 1 saat vaxt eləsələr, 10 saat bir vaxt gələcək. Onu iştibaha salırsınız düşməni və tovulursunuz. Anqah be çalaki piş mitazı. Özü də salak, yəni çabuk, sürətlə, hızla gedirsiniz yolunuz.
Bütün hədəfiniz bəllidir sizə. Amma düşmənin də hədəfi bəllidir. Onu hədəfinə yetişməyə çaşdırırsınız. Çaşdırmaq da yəni onu toğulursunuz. Hətta çaşd sözü casusa da anlanır. Niyə ki, casuslar da düşmənin dilində, formunda, dinində olur və onları çaşdırır. Yəni, onlar bilmirlər ki, bu düşməndir ya dostdur. Buna görə qədim buna çaş deyilmişlər. Çaşırtmaq da dedim, buradan gəlir. Çaşırtdı filan kəs, yəni məni məsələn zehnimi o yerə ki, istirdim gedəm, oradan dəyişdirdi. Çaşırtmaq, dəyişdirmək deməkdir əslində. Çaşırtmaq. Qəradağda bunu çox işlədirdilər, bizim də işlənirdi. Mütəxəssis az manor sud mücüyəd. Bir dana savaş mütəxəssisi, ya hər nə mənə mütəxəssisi məşqdən fayda götürər. Amma برای کسی که تخصص ندارد manor xətərnak است. Amma o adamın ki təxəssüsü yoxdur, bilmir nə edəcəkdir, o gələr və məşq ona xətərli olar, təhlükəli olar, qorxulu olar. Diqqət buyurun, indi məsələn bizim dilçilərimiz, gözəl dilçilərimiz var, gözəl ədəbiyyatçılarımız var, gözəl lüğətşünasımız vardır. Amma görək əcəba bunlar bilirlər ki, hər sinnə nə öyrətməlidirlər və necə öyrətməlidirlər? Məncə bilmirlər. Çünki dedim, danışqahın dərsin, bax mənim 55 yaşım var, tamam. 30 yaşım var, tamam. 20 yaşım var, tamam. 15 yaşım var, tamam. Amma mən indi türk dilində 4 yaşında bir uşaq qədərəm. 5 yaşında bir uşaq. Çünki yazmaq, oxumağı istəyirsən, mən öyrədirsən. İstəmirsən ki, mənə deyəsən, get danışqaha. Mən konkur imtihanı vermirəm türk dilində. Mənə indi gərək necə əlifbanı farslar öyrədirlər birinci klasda, gərək bizə də o cür öyrəşlər. Amma biraz qıssa. Həm biz yaşımız çoxdur, həm də ki, vaxtimiz yoxdur. Bizim dədənənəmiz işləyib bizə pul vermirlər ki, siz mənə burada 5 ay kilas qoyasan, 3 ay kilas qoyasan. Mənə sən bir həftədə türk dilini öyrədəcəksən. Bunun birinci günündə ya ikinci gün, 2 gündə əlifbanı öyrədəcəksən. 4 gündə, 5 gündə çəksin, latin əlifbasını öyrədəcəksən, qutardı, getdi. Ondan sonra məni kitaba salacaqsan. Kitabı oxuyacaqsan, bir dənə latincə ya əlifba ərəbi ilə Latin kitabı, Türkçə kitabı əlifə götürəcəksən, bunu oxuyacaqsan, deyəcəksən, siz də oradan oxuyun. Adamlar oxuyacaqlar, yavaş-yavaş öyrəşəcəklər. 2 həftənin içində də hıqqınmaq gedəcək artıq. کسی که تمامی لشکر را در تعقیب یک امتیاز خاص به راه می اندازد بدان نخواهد رسید. Amma o adam ki bir dana üstünlük almaq üçün, imtiyaz üstünlükdürsə, üstünlük almaq üçün tamam gücün qoya, o imtiyazın dalısıcan gedə, onu əldə etmək üçün gedə, heç da yetişməz. Çünki onu rahatca oradan uzaqlada bilər düşmən. Onun başını qata bilər. Bunun üçün o nöqtəyə yetişməyə onlar yüzlər yol var. اگر فرمانده اردوی جنگ را به قصد حصول فایده و امتیازی ترک کند تجهیزات از میان میرود. Eğer bir fermande ordusun, savaş ordusun bir dana faydanı və bir dana üstünlüyü ələ gətirmək üçün tərk eləyə, fərmanda özü çıxa gedə, ordu da gedər oradan. İstədiyə ki, başsız qalan millət hər şeyin əldən verər, təchizatı aradan gedər. Biz ki, indi Azərbaycanda başsız qalmışıq, Təbriz xainlər şəhəri olubdur, illəti budur ki, başsız qalmışıq. Başsız qaldığımız üçün hər kəs istəyir özünə bir qazanc gətirə, bu qazancı gətirmək üçün Farsa gərək nökərlik eləyə. Farsa gərək dəsmal götürə, nə olur? Millət qarətə verirlər. Buna görə dalayı qalmışıq. Çünki bəzi başçılarımız bir fayda üçün çıxır gedir və millət də bilmir neynəsin, talan olur. Yəni bizim küçə bazardakı bəqqaldan, çəqqaldan, mekanikdən, nəqqaşdan, nə bilim, alverçidən intizarımız yoxdur ki, gələ siyasi olan. Bizim siyasilərindən imtiyazımız vardı, hukukçulardan intizarımız vardı, amma bu intizar da ərəbcə sözdür, türkçəsi bəklənti və gözləmək.
Tamah hətta. Tamah intizar da ola bilər. Əgər eyni halda tamah özü də şeydir. Türkcə, ərəbcədən gəlmiş, türkcəlləşmiş bir sözdür. Əgər ba həməyə barubune cabıca şəvim, hərəkət məvad və tədarükət və kondisiyonat bilir. Deyir, əgər hər şeyi özümüzlə götürək, tamam ehtiyaclarımızı, deyir, onda hərəkət yavaşlar. Bunun üçün hər şeyi ordu götürməz. Ordu sürətlə biraz o güncəllik ehtiyacları üçün götürər. Məsələn, deyir ki, 5 günlük yemək götürür. Silah 5 günlük fişək götür, tüfəngi götür, tamam. Pətu götür özünə, yatmaq üçün bir şey götür. Yatdı, tamam. Düş yola. Düşür yola və gedir. Bunun qalan ehtiyacları, davadır, dərmandır, paltardır, nə bilim, benzindir, fulandır, bəhmandır, izafi güllədir, topdur, narincəkdir. Bunlar daldan gələcəkdir. دیگه اگر باربونه سنگین را پشت سر بگذاریم و خود با ستونهای نظامی سبک پیش برویم به احتمال زیاد باربونه از میان نمیرود. Amma əgər öz yüklərimizi dalda qoyaq, ehtiyacımız qədər yanımızdan götürək gedək qabağa, onlar da sonra gəlsin, deyir ehtimalı çoxdur ki, onlar aradan getməz. Der nəticə. Diqqət buyurun, bunların hamısı stratejidə bizim Güney Azərbaycanda bugünkü vəziyyətimizə lazımdır. در نتیجه هنگامی که زره ها را در هم میپیچند و با سرعت قدم در راه میگذارند و بی آنکه روز یا شب توقف کنند ره میسپارند و شبانه روز با دو مرحله یکی کردن صدری راه میپیمایند هر سه فرمانده دستگیر خواهند شد. Burada bilmirəm nədən gəldi 3 fərmandeh. Deyir ki 3 fərmandeh buradan olacaqdı. İndi bunu deyərəm mən. Oradan. Deyir, əgər zirehlərimizi götürək, yəni lazım olan vəsailimizi yanımız üçün götürək bir mübarizə üçün. İndi bu mübarizə dil mübarizəsidir, tarix mübarizəsidir, iqtisadi mübarizədir, nizami mübarizə. Bunların hansı lazım olan şeyləri götürək. Qarşınaslar bunların başında gəlir. Mütəxəssis, qarşınas mütəxəssis. Mütəxəssislər türkçəsi də deyirlər bunlara bilgə. Bilgə yəni mütəxəssis. Bilgə çox teorik səhiyyə də bilir. Amma indi bir də bunun qabağında təcrübəli adamlar var. Deyir ki, o zaman ki, lazım olan qədər imkanları yanımızdan götürdük və sürət ilə, hızlı, sürət ərəbcədir, hızlı yola düşdük və qədəm dərrah nəhadən yəni yola düşdük. Yola düşdük və gecə-gündüz istirahət eləmədən, durmadan davam elədik, getdik. Nə olacaq? Gecə-gündüz 2 mərhələdə, yəni deyir ki, bir az istirahətlə, məsələn, 100 kilometr yolu bir gündə getdik, deyir, onda hədəfə yetişərək və 3 fərmandehi də tutarıq. Nə cür? 3 fərmandeh. Qəlb fərmandeh, əsli fərmandeh orduda qəlbi də olar, ortada olar. Sağ fərmandeh, sol fərmandeh. Bunlar güclərdir. Hətta bəzən dedim, arxa fərmandeh də var ki, bu sağ-soldan onlara gedər, o da fərmanı istər. Deyir, bunları siz ondan qabaq yetirsəz, onu tuzaq qurub, yəni tələ qurub, təliyə sala bilərsiniz. در نتیجه هنگامی که زره ها را در هم میپیچند و با اون oxuduq زیرا ستونهای نظامی مرکب از تنومندان ابتدا و ناتوانها به طور پراکنده و پس از آنها میرسند. Deyir ki, çünki onlar ki güclüdülər, əvvəl yetişirlər yerə. Onlar için gücsüzlər, zəiflər, onlar yavaş-yavaş gələcəklər, onlara qoşularlar. Diqqət buyurdunuz nə deyir? İndi siyasətdə, hüquqda, iqtisadda, dil öyrətməkdə, iş öyrətməkdə, iş qurmaqda güclülər əvvəl gedəcəklər. Onlar güclü, məsələn, mən dili başarıram yazıb oxumaq. Mən əvvəl getməliyəm və savaşa hazır, bunları, arxadakıları savaşa hazırləməliyəm. İndi mənim əlimdə deyək ki, 100 milyon pul var, deyək. Bundan hangi iş qura bilirəm? Bir iş qururam ki, o adam, baxın, millətçi belə olacaqdır. Millətçinin əlində 100 milyard pul var. Tamam, nə olsun veribdir Farsistanın baylarında, farslar yeyirlər. Əgər bunu çevirib, məsələn, bu 100 milyondan 5 dana, 10 dana dərzi maşını alıram. Dərzi maşını sərxəyyatı farsça.
Dərzi maşını alıram və bu dərzi maşinindən 10 dana işsiz adamı qoyuram iş üstünə. Diqqət buyurun dostlar, bunu mən özüm də bir dana əmin adam tapsam bunu köməklik elərəm. Baxın, mən dünənləri, mən həftədə 2 gün edirəm fizioterapiya. Bir dana tükan gördüm. Pakistandan ya Bangladeşdən paltar alıblar, gətiriblər, biri $1, $2 satırlar. Nə demək? Yəni ki, orada ucuzluqdur da. Yəni, məsələn, doların biri 20.000 tümən. Kanada dolarından danışıram. 20.000 tümən. Yəni, məsələn, bir metr parçadan 10 dana şort çıxar, xanım şortu. Tor belə, tordan. Lazım deyil ki, şortlar bizim mamanduz şortlarımız olar. Dünyada şortlar nə cür arvadlara tikirlər, biz də onları tikə bilirik. Məsələn, bəzi şortlar var ki, bir barmaqdan da nazikdir onun eni. Xanımlar giyirlər bunu. Tamam. Biz bunu parçasını alsaq, düzətsək, bir metrdən 100 dana şort çıxar məsələn. Birini versək $1, əldə tikilsə $10 olar, $20 olar. Amma maşınla tikilsə, olar məsələn $2, $5. Bunu $2, $5 versək, biz çox pul qazana bilərik. Amma bizim gərək bu cür bir zehnimiz olar, iqtisadi zehnimiz olar. Mən Erdoğan cənablarını bu cəhətə sevirəm. Yəni, mənim bir illəti ki, Erdoğanı söyürəm. Çünki Erdoğan dövlətində Türkiyə sərvətləndi, rifahlandı. Düzdür, bahalıq indi gəlibdir. Bahalıq burada da gəlib, Kanadada da gəlibdir. Biz o şey ki, məsələn, benzini deyim. Benzini koronadan qabaq alırdıq 80 sentə, indi alırıq 180 sentə. Bu günləri Torontoda mən bir yerdə gördüm 179-dur. Bir-iki gün mənim telefonumda axtarıram benzinin qiymətini, harada ucuzlarda bahadır. Mənim öz olduğum şəhərdə 190 sent var. Yəni $1 10 sent biz şeydən qabaquduq. Hər şey bu cür bahalaşıbdır. Düyünə alırdıq, məsələn, 4 kilo yarımın, 5 kilonu alırdıq $6, $7, indi $14, $15, $16, $20 alır. Həman düyünə, həman adından, həman markanın, həman ağırlıqda. Bu bunu deməkdir ki, bahalıq hər yerdə var, Türkiyədə də var. Yağı alırdıq $4 yarıma, 3 litrin dur yağı alırdıq $4 yarıma. Bu günləri $10 alırıq, $8 $10 arasındadır. Ən ucuz yerdə $8'dir, baha yerdə də $14 çıxır. Həman yağ, 3 litr. Adı həman, kərxanası həman. Bu hər yerdə gəlibdir. Amma bir milləti rifaha yetirmək sərmayə qoymaqdan gəlir. Sərmayə qoymaqdan çatılmayacaqsan. İşi gətirəcəksən, göndər Türkiyəyə satsın. Türkiyənin tacirləri ilə qərar bağlı denən, bizim burada 10 dana dərzi maşınımız vardı. Tikiş deyirlər olar. Tikiş maşınımız vardı. Biz bu 10 tikiş makinası ilə istirik 10 dana işi olmayan adamı, xanımlı ağalı gətirək qoyaq burada işləsinlər, xilafa düşməsinlər. Oğurluğa getməsinlər, fahişəliğə getməsinlər, ayrı yollara düşməsinlər, uşaqların satmasınlar, uşaqların tez ərə verməsinlər, zindicanlıqları yaz. Çünki tamam ev, ailə müşküllərinin %90'ı işsizlik və pulsuzluqdandır. Mən bunu sizə deyirəm. Mənim gündə $1000 gəlirim olsa, əhləyalımla, əxlaqımda yaxçılar, rəftarımda yaxçılar, razı olarlar, gündə də kado alaram, falan bəhman. Amma mənim ayda $1000 gəlirim olur indi, 4 ayda da yoxdur. Mən nə olur? Əhliyaldan şərməndə, əsəbani. Çünki heç satılanmırsan, heç sat verənmirsən. Və o adam ki şərməndədir, o əsəbanidir. اگر این روش به کار گرفته شود 1/10 از لشکر به محل خواهد رسید. اگر belə bir işdə görəsiniz, 1/10 yetişər ola. Dostlar, baxın görün ki, vaxtimizdən nə qədər qalır. Əgər bu vaxtı görsətsə, bəzən görsədir burada, bəzən də heç görsətmir ki, nə qədər qalır. Görün buradan görsədirmi? Yox, görsətmir. Hər halda biz hələ davam verək, o zaman gördük şey olur. Onda معمولا لشکر هر روز یک مرحله معینی مثلا 30 لیرا میسپارد.
Ordular normal halətdə və insanlar piyada yeriyəndə qədim bizim də şey deyərdilər, mənzil deyərdilər. Mənzildən mənzilə. Və karvansaralar da bunun üstündə düzələrdi. Bir günlük yol. Bir gün sübh duracaqdı, at heyvanın yükün şey eləyəcəkdi. At heyvana yükləyəcəkdi mal heyvana. Sonra yol gedəcəkdi. Bir 35-40 kilometr gedəndən sonra istirahət eləyəcəkdi. Buna deyirlər bir mənzil. Deyir ki, hər gün bir belə yol gedir. وقتی در حرکت سریع دو برابر این مقدار راه سپرده شود در دو مرحله طی شده است. Amma əgər sürətlə gedəsiniz, onda eləyə bilərsiniz bunun 2 bərabəri, 2 qatı, bərabər ərəbcədir, farscadır. Bunun türkçəsi qat. 2 qatıca yol gedə bilərsiniz. در صورتی میتوان صدری راه پیمود که نه در روز و نه در شب استراحت در میان نباشه. O zaman eləyə bilərsiniz məsələn gündə 100 kilometr yol gedəsiniz ən azı ki, eləyə bilərsiniz istirahət eləməyəsiniz. Mən özüm bunu dostlar imtahan elədim. Mən eləyə bilirdim ki, saatda 5 kilometr yol gedəm. Bunu özüm o zamanki Günas TV-dən də uşaqlar, dostlarımıza tapşırırdım, dağa çıxın, yol gedin. Gündə çalışırdım ki, yol gedəm. 5 kilometr yol gedə bilirdim. Əvvəl bir ay ayaqlarım çox qabarladı, qabar yeri qabarladı. Amma sonra ayaqlarım adət elədi ki, okey, sən ki millətə deyirsən yol yeri, özün də yol yerirsən, ayaqlar qabarır, amma bir aydan sonra da qabarlamır. Bunu mən özüm təcrübə elədim ki, eləmək olar. Yəni, mən eləyə bilərdim, məsələn, 10 saatda 50 kilometr rahat gedə. Rahat. 10 saatda gedə bilərdim. Və bunu da deyim, mən o zaman da ki, öz məmləkətimizdə idim, onda da bu 50 kilometr yolu getmişəm bir gündə. Özü uşaqlı olaraq. Bunu məsələn, hətta bir seri bacım uşaqlarını götürmüşdüm. Getdik biz İmamzadə Davuzza deyirlər. Onlara piyada, oradan da piyada gəldik. Məsələn, Təcrişin yaxınlarında bir yerdə, o evin zindanının ətrafından bir yerdə çıxdıq ki, 50 kilometrdən çox uzaq idi. Eyni halda da 3 dənə kiçik yanımızda uşaq var idi. Onları da, cəlib budur ki, rəvani o uşaqları mən rəvani cəhətdən, bunu belə ki, ağrıdılar, yorulmuşdular filan. Amma onları rəvani cəhətdən o qədər təğziyə edirdim. İndi yekəliblər, maşallah, özlərinə xanım olublar, ağa olublar, uşaqları da vardı. Yol. Mən onları ruhiyyələrin elə elirdim ki, 50 kilometr yolu mən onları yeritdim. در این gune پیشروی افراد اسیر خواهند شد. Deyir ki, bu cür zamanlarda əsir ola bilərlər. Niyə? Çünki deyir ki, əgər siz gecə-gündüz istirahət eləməsəz, bu adamlar çox yorğun olarlar, savaşa bilməzlər. مقصود سنتزو از این که اگر این روش به کار گرفته شود از 10 سرباز یک نفر به مرگ خواهد رسید این است که اگر راه حل دیگری در میان نباشد و برای به دست آوردن یک موقعیت ممتاز میبایست به هر قیمت که شده است جنگید از هر 10 مرد جنگی یکی که سخت کوشتر است برای جلوداری برمیگزینند و 9 تن دیگر در پشت سر او حرکت میکنند. Deyir orada ki dedi 10 nəfərdən biri yetişər. Orada mənzuru budur ki, çünki əgər qərarla biz çox sürətlə gecə yatmadan, gündüz yatmadan, az istirahət ilə hərəkət eləyək, hamı bu cür gələ bilməz. Bunun üçün ən zirəkləri ki 10 nəfərdə bir olar, ən güclüləri seçməliyik, onları qabaqda göndərməliyik. İstir desin ki, mənzuru buyur. Deyir ki, bunları geçsinlər. Bedin tərtib az 10,000 مرد جنگی 1000 تن سپیدeden به محل خواهد رسید. Bu deyir, bu əsasa 10.000 nəfərlik bir gücdən 1000 nəfər qabaqda gedər və gün çıxmamış eləyə bilər ki, yetişsin o yerə ki, istiruq. و دیگران بی آنچه صفشان در رسیدن به مقصود قطع گردد مرتبا دسته قبل از ظهر و دسته دیگر بعد از ظهر میرسند. Deyir, o birilər də dalbadal gələcəklər. Yəni onlar ki, biraz az güclüdülər, bu əvvəlimci dəstədən biraz sonra gələcəkdir. Onlar da belə yavaş-yavaş gələcəklər, deyir, yavaş görəcəksən birini har gəldi, biri axşam gəldi, bəli gəldilər, toplandılar ora. Benim tərtib heç kodam az pa در نمیآید. Beləliklə heç birisi də ayaqdan düşməz və həminki yeki pəsi digəri به کسانی که ابتدا رسیده‌اند خواهند پیوست. Bir-birlərinin dalınca gəlib yetişərlər və qamhay anın بدون انقطاع بر زمین کوبیده میشود. Ayaqları deyir, hamısı o ki istirahət edir, o istirahət edəndə o birisi gəlir. وقتی برای به دست آوردن یک امتیاز خاص به نبردی میپردازند حق این است که نقطه مورد نظر نقطه استراتژیک حیاتی باشد. 6 saniyə qaldı, qalsın sabahları oxuyaq. Sağ olun.